Görürsünüz ekranı. Bəli, müəllimə. Hı. Sizə 2 dənə PDF atmışdım. 9-cu, 10-cu sinif. Bax, onların əsas ikisini izah eləyəcəm. Siz də yenə ev tapşırığında da yenə baxın hamısına. Nə sualınız olsa dərslərdə də baxacağım, sonra ayrı imtahan olacaq. Bir də qayda da olacaq. Mütləq qaydanı da təkrarlayın. Birinci sualdan başlayaq. Birinci sualda nə edirsiniz? Toplayacağıq hamısını. 5, 6, x, 2, 7, x, 3. Neçə eləyir? 20 üstəgəl 2x. Dəqiq. Düz topla görək. Çox eləyir 20-dən. 23. Neçə? 23. de gelsin 2 kız. Bu 7, bu da 7. 14, 23. 23 üstəcək 2x. İndi 23-dən sonra 3-ə bölünən ədəd neçədir? 27. 24-də var, amma 24-ü götürə bilmirsiniz. Çünki 2-yə bölünmüş 24-dən 23 çıxanda. Ona görə 27 götürürük. Amma bölünsəydi götürərdim. 2x bərabərdir 4-ə. X-də neçə alıram? 2. Yəni A variantı. Aydındır? Başa düşdük uşaqlar? Bəli. Keçirik ikinciyə. İkincidə nə edirsiniz? İkinizdə birin x öbürün 5'te 1 3x götürə bilərik. Yox, onda kəsrlə gedək. Kəsr olanları necə çobun tapasın? Kəsrinə çobun tapa bilmir yaxı. Biri o birinin 5'də 3'üdürsə, yazıram A bərabərdir 5'də 3 B. Onda 5A bərabərdir 3B. Onda A'ya 3K deyəcəyik. B'yə deyəcəyik 5K. Bunların əçobu 60'dır. Əçob 3K 5K. K ortaqdır. Çıxardıram əçobun qabağına. 3 ilə 5 qarşılıqlı sadə ədədlərdir. Yəni əçob onların hasilidir. 15K bərabərdir 60'a. K'nı alıram 4. Onda biri 3K'dır 12, biri də 5K'dır 20. 12 ilə də 20'nin cəmini istəyir. Cavab olacaq 32. Yəni Y variantı. Baxın görün nəyi başa düşməli. Çox kiminsə səs açıq qalıb. Aydınsa keçək üçüncüyə. Bəli. Mən bir dənə yazım. Yaxşı. Bunun yazılsın atacağım Tural. Müəllimə Onda atarsına yazım. Yaxşı. Əçobər baba böləndə bizə nəyi verir? C-ni. C-ni tapmaq üçün nə edirəm? Birinci bunları ayırıram sadə vuruqlara. 5, 5, 1. 90'ı ayırıram sadə vuruqlara. Sonra ortaqları alıram kuruqa. C ortaq olmayanda. Ortaq olmayan bizdə bir dənə neçədir? 2. Deməli C-si 2'dir. Deyir ki, bizə 5'də 3 hissəsi 2 olan ədədi tapın. X vur 5'də 3 bərabərdir 2'yə. Onda x'i də tapanda 2'ni 5'də 3'ə böləcəm. Yəni 3 də 5'ə vuracam. O da 10 bölünsün 3. Yəni A variantı. Başa düşdük? Bəli. Baxırıq 4'ə. 4'də nə edirsiniz? Deyin görüm. Qayda var idi. Onun yerine 2 koyacağız. A'nın yerinə 2 qoyuruq, sonra 9'a bölürük. A'nın Qalıq qalığı. verib qalığı istəyirsə, ədədi qalığa bərabər götürürük. İndi A'nın yerinə 2 qoyacam. Aldım 10. İndi onu da 9'a böləcəm. Bir dəfə düşür, qalıqda 1. C variantı. Aydındır? 5'də nə edirik? Cəmin yerinə 17 qoyuruq, fərqin yerinə 1 qoyuruq, sonra sistem açırıq, oradan A'nı B'ni tapıb yerinə qoyuruq. Sol. Hasili 17 verən ədədlər 17 və 1'dir. Ona görə balacanı 1'ə bərabər edirəm. Böyüyü də 17'yə. A çıxıb B 1. Toplayanda B'lər gedir. 2A bərabərdir 18. A'nı alıram 9. 9 üstəgəl B 17. Oradan da B'ni alıram 8. İndi 2A çıxıb B. 2 vur 9 çıx 8.
18-dən 8 çıxacam, cavab olacaq 10. Yəni D variantı. Aydındır? Müəllimə, bu qrupda atdığınız sınağın izahıdır. Hə, bəli. 9-10 olan. 6-da nə edərsiniz? 9-da 2 üstəgəl 9-da 2 üstəgəl 20 bərabərdir 2-də 1. Bəli. 9-da 2-sini gedibsə yazıram 9-da 2x. 20 kilometr daha getməlidirsə üzərinə 20 gəlirəm. Yolun ortası 2-də 1 deməkdir. Ona görə bərabər edirəm 2-də 1 x-ə. 2-də 1 x çıxılsın 9-da 2x bərabərdir 20-yə. 9 ilə 2 ortaq məxrəc 18-dir. Onda bunu 9-a vuracam, bunu 2-yə. 9, bu da 4. O da olacaq 18-də 5x bərabərdir 20-yə. 20 ilə 5 gedir. Bura 4 qalır. 4-ü də 18-ə vuracam. Cavab olacaq 72. Aydındır? Bəli. 7-də nə edəcəyik? Sürət Üçüncü məxrəcdən böyük böyük. götürərik 5-in 8-dən. Kiçik yoxsa böyük? Kiçik. Sürət böyükdür məxrəcdən. Sadəcə böyük. Böyükdür bərabərdir. Elə bir 3 Böyük cm üstəgəl bərabər. 6, böyük altında xətt. Aşağı. Deməli belə. Düzgün olmayan nə deməkdir? Sürət böyük bərabər olsun məxrəcdən. 3-in çıxılsın 5-in böyük bərabərdir. -8 çıxalt. -2-in böyük bərabərdir. -14. Mənfiyə böləndə işarə əksinə dəyişir. En kiçik bərabərdir 7. Natural qiymətlər 1-dir, 2-dir, 3-dür, 4-dür, 5-dir, 6-dır, 7-dir. Amma birini götürmürəm. Hansını götürmürəm? 7 dənə. Yox, biri. Bir. Deyin niyə? Çünki məxrəci mənfi eləyir. Olmaz axı. Kəsrdə adi kəsrin sürəti də məxrəcidə natural da olmalıdır. İndi yerdə qalanları toplayın, cavabı deyin görüm. 27. 27. 27. Görürsünüz, cavablarda 28 də var. Bunu çaşdırmaq üçün salmışdım. 8-də nə edərsiniz? Müəllim, mən 8-ə buruqlara ayırmışam. Cavabdan Sonlu verir. onluq kəsr deyirsə nə edirsiniz? Sadə vuruqlara ayıracaq. Daha sonra 2 Nə ilə 5 edirsiniz sonra? Özü deyin də nə edirsiniz? Sadə vuruqlara ayırdınız elə qaldı. 2 5-dən hamısı. götürdüm. götürürük. 2 5-dən əlavə edib varsa, Tulluyuruq. bəli. 2-yə böləndə neçə edir? 2730. Sonra 2-yə böləndə, 1365. sonra 5-ə böləcəyik. Yoxsa 3-ə bölünür? 3'e bölünür. 455. Aha. Sonra 5-ə böləcəm Bölün. neçə? 91. 91-i də 7. 7-yə böləcəm. 13, 13, 1. Düzdür? 2 5-lərin hasilini tapırıq. Bir çıxma səbəbimiz nə idi? 460. Sen ne tez geldin? Bir çıxma səbəbimiz nə idi? Ədədin özü də var ona görə. Düzgün kəsir dediyinə görə. Çünki 5460-da 5460 1 olur. Yəni sonludur. Sadəcə düzgün deyil. 9-da nə edərsiniz? Buranı düzəldim. Görsün. Səyişənin tamaşaçı varsa və oğlanı da bilmirəm, qızı da bilmirəm. Düzdür? Oğlana x desəm, qız 83 çıxılsın x olacaqmı? Razısınız? Bəli. İndi 3 dənə qız gəlib, 3 dənə qadın gəlib. 4 dənə də kişi gəlib. Onda bu oldu 86 çıx x, bu da oldu x üstəgəl 4. Razıyıq? Uşaqlar səsinizi çıxardın onu. Bəli.
İndi deyir qadınların sayı kişilərin sayının 5-də 4-dür. Deməli, qadınları kişilərə bölsəm, cavab nə eləməlidir? 5-də 4. İndi çarpaz vururam. 4x üstə 16, 86-nı 5-ə vuranda neçə eləyir? 400. 430. 30. Mənfi 5x bu yana keçəndə müsbət. 430-dan da 16 çıxanda 414. 414-ü 9-a bölün. Neçə eləyir? 46. 46. Dəqiq. Hə, Bəli, 46. 46. İndi bizdən nə istəyir? Qadınları, qızları. O da 83 çıxılsın x idi. 83-dən də 46-nı çıxıram. Neçə eləyəcək? 37. 37. Görürsünüz? X-i tapıb cavabı yumrulasaydım o da var idi cavabda. Ona görə çaşdırıcıdır. Onda nə edirsiniz? Açırıq, dövr elətdirir. Bir A-yı yazırıq -2,27, B-yi yazırıq -2, 2, bir də çoxlu 7. C-yi də yazırıq -2, bir də 27, 27, 27. Sonra hansı böyüksə, oradan altı müqayisə edirik, böyükdən kiçiyə düzürük. Bəli. Tamamilə doğrudur. Deməli, ən rahat yol demişdim ki, bunları onluq kəsr kimi göstərib eləməkdir. Çünki siz adi kəsrə çevirsəz, biraz çətin olacaq ortaq məxrəc və s. Mən nə edirik? Burada %27-dir ya, bunun sonraki rəqəmləri 0 sayılır, 0 düzdür. Burada dövrdə 7-dirsə 7 dövr eləyir. Burada dövrdə 27-dir, 27 dövr eləyir. Əslində siz bu mənfilər olmasa müqayisə eləsəz, ən böyüyü B-dir. Amma mənfilərdə əksinə olur axı. Deməli, ən kiçiyi nə olacaq? B, düzdürmü? Sonra ortancıl mənfi olmasaydı, ortancıl hansıydı bizdə? C. Mənfi oldu olmadı, ortancıl onsuz da ortancıldır. Ona görə ikinciyə C yazıram. Əslində bizdə ən balaca A idi, mənfi olduğuna görə ən böyüyü A olur. O da olacaq A, C, B. Azalma ardıcılığı istəyirdi. Yenə deyirəm, mənfi olmasa ən böyüyü sizdə B-dir. Mənfi olduğuna görə ən kiçik B olur. Normalda da ən balaca A-dır. Mənfi olduğuna görə ən böyük olan A olur. Ortancıldır və ortancıldır. Aydındır? Növbəti baxırsınız 11-ə. A nəyə bərabərdir? 5, 5, 5. Yəni 2 tam dövrdə nə? 2 dövrdə 5. 2 tam dövr. Bu da nə verirsə? 2 tam 9-da 5. Düzgün olmayan kəsrə çevirsəm, 9'da 23. B nəyə bərabərdir? 2 tam 4'e 3. 2 dövrdə 3. Çevirsəz nəyə bərabərdir? 0, 90'da 90. 21. Bunda ixtisar aparsam 30-da 7. Düzdür? Bəli. Nə gətirək qoyaq yerinə. 9 vurulsun 9-da 23. Üstə gəl 3 vurulsun 30-da 7. 9'lar gedir qaldı 23. Burada da 7-ni ona böləndə 0-onda 7. 23,7. Bunu oxşarın sınaqlarımıza da salmışdım. Yadımızda cavabı 18 eləyirdik. Açıq suallarda. Sonra 12-də nə eləyək? 40-a 30'dan 100 qoyarıq. 40 üstə gəl 2-də 24 qoyarıq. Bəli, əlavə eləyirəmsə 40 üstə gəl 2-də 24. İri ilə deyək 40 qram 30%. 40-a qarşı qoydum 30. Su əlavə eləyirəmsə 40 üstə gəl x yazıram. Buna da qarşı 24. 1 artıb 1 azalıbsa tərs mütənasibdir. Necə vuracam? Qabaq qabağa. Sonra 4-ə ixtisar aparıram. Bura 6, bura 10. 6 ilə də 30 gedəndə 5. 40 üstə gəl x bərabərdir 50-yə. Oradan da x tapıram 10. Aydındır? 13. Qarışdırılanda hansı düstur idi? Omega son. Düstur nətər idi? Omega 1 vur M1 üstə gəl omega 2 M2. Məxrəcə də M1 üstə gəl M2. Omega 1 M1 üstə gəl omega 2 M2 bölünsün M1 üstə gəl M2.
Omega 1'in 1 80'i 20'ye vuracağım 1600. Üstə gəl 80'i 20'ye vuracağım yenə 1600. Aşağıda ancaq kütlələr 20 ilə 80. 100. Cavab olacaq 32. Aydındır. 14. 14'ü nə eləmisiniz? Nə yazmısınız? Yoxsa yazmamısınız mən deyim. Ben yazmamışım. Mən də yazmamışam. Bax 40%-nə 30% qazanc nə deməkdir? Yəni neçə faizlə satıram? Qazancdırsa. 130-la satıram mı? Bəli. Bax məsələn desəydi 30% ziyan 70 yazacaqdım. Qazanc deyirsə 100-ün üstünə gəlirsiniz. Sıfırlar gedir. 4'ü 13'e vuram neçə edir? 52. 52. 60%-ni isə maya dəyərinə satır. Onda 52 ilə 60'ı toplayıram neçə edir? 112. Aha. İndi bundan da 100'ü çıxsam neçə manatdır? 12. 12. Niyə görə bu 100 ədədə fikir vermədim? Çünki 1 manatdan 100 ədəd almışamsa bu elə 100 manatdır da, düzdür? Hər şey 100'ün üstündə fırlandığı üçün fikir vermədim. Yox, əgər burada başqa bir pul olsaydı, məsələn 200 manat olsaydı, onda o 200 manatın bu 12%-ni tapıb deyərdim 24'dür cavab. Prosta 100 manat olduğu üçün 100'ün ilə 12%-i 12'dir. Aydındır? Bəli. Yaxşı, 15'də nə inirsiniz? 100'ün üstüne 15 geldi. Hı. Əvvəlki alınanda geriyə qayıtmış. Nə yazıram? 115'də 100 vur 100 çıx 100. Bəli. 15% artıramsa olacaq 115%. Geriyə qayıdırdımsa 115'də 100 yazırdıq. Vur 100, çıx 100. Deməli, 5'ə ixtisar aparanda bura 23 düşəcək. Bura 20. Olacaq 23'də 2000. 23'ü də 100'ə vuranda 2300. Mənfi 300 bölünsün 23. Neçə dəfə düşür təqribi? 13 dəfə. Bəli. O da olacaqdır variant. Mənfi alınır. O da azalmaq deməkdir. Onsuz da bizə deyirdi azalsın. Müəllimi 14-ün 16. axırıncı hissəsindən bir də deyə bilərsiniz. Hə. Burada bax On- 52'ni bundan aldım. 52'ni buradan aldım. Sonra da deyir qalanını maya dəyər. Yəni 60% nədirsə onu götür demək istəyir. 52 ilə 60'ı toplayanda eləyir 112. Başlanğıc 100 idi axı. 100'ü çıxdım, yerdə qaldı 12 manat qazanc. Burada deyirəm ki, 1 manatdan 100 ədəd al, elə 100 manat deməkdir. 100 manatın da 12% ilə 12 manatdır. Ona görə təzədən bir də tapmadım 12%-ni. Deyirəm, əgər 200 manat olsaydı, onda 200'ün 12%-ni tapıb 24 deməliydim. Prosta pul 100'dür deyə fikir vermədik. Yaxşı. Anladım müəllim. Mənim 15 Sonra 16. Neçəni? 15'e. 15'də 15% artırılanda olur 115%. Əvvəlki qiymət alanda olur geriyə qayıtma. Geriyə qayıtmada tərsinə yazırıq. 115'də 100 vur 100 çıx 100. Geriyə qaydanda həmişə tərsinə yazılır. 100'də 115 yox, 115'də 100. Əçobayeva bu böləndə qaydaya əsasən sizə nəyi verir? Seyini. C neçədir? 12. Əbob kök altında AB bölünsün C idi. Yəni 2700'ü bölürük 12'yə. Neçə eləyir? 2700'ü 12'yə böləsiniz. Neçə? 125. 125 eləməz, köşkdən çıxmır. 225. 225. 225'dən neçə çıxır? 15. 15. Düzdür. Sonra 17. 17'də. Bax, qaydaya salacam sabah. Kəsir sayı necə tapılır? 1 vur 3n üstəgəl 2. O da kəsir sayda 1 üstəgəl 3x. Yox.
Kəsr sayı necə tapılırdı? Surətdə 3 Sonuncudan n üstəgəl 2 çıxılsın Sonuncudan 2. birincinin kiçiyini çıxıram çıxırıq. birincini. Məqsəd Bölürəm beş aradakı fərqə. Hə. 2-5 arasındakı fərq 3 vahiddir. Kəsr sayı necə tapılırdı? Sonuncudan birincini çıxırdıq, bölürdük aradakı fərqə. Deməli, n dənə kəsrim var. Məxrəcdə birincini vururam sonuncuya. Sürətdəki ədədim 1-dir. Vururam kəsr sayına. Çarpaz. 7 n bərabərdir. Vurub açanda 6 n üstəgəl 4. Oradan da n-i tapıram 4. Şu, aydındır. Yaxşı, 18-də nə eləmişsiniz? Nə eləyəsiniz? %68 ilə 210 nəyini tapın? Bu bunu tapıb sonra 5-ə bölüm. Yox. 5-ə bölmək hissəsi səhvdir, amma bu tapmaq hissəsi düzdür. Bərabər uzunluqlu kəsirəm. I plus da pulum az çıxsın deyə gərək böyük kəsim. Yazıram əbob 168 210. İndi bunu neçə çıxardarsınız ortaq xaricə? 14 çıxartmaq olar da məncə. Yoxsa daha böyük çıxırmı? 12 burada qalır, 15 də burada. Daha böyük çıxırmış. Buradan da 3-ü çıxardacam. 21. 14-ü çavuram. 4 ilə 5. Əbobdur. Əbob da 4 ilə 5 də 1-dir. Deməli, əbobum neçədir? 42. İndi qulaq mənə. Bunu belə də tapa bilərsiniz. Sadə vuruqları ayırıb da. Prosta ərindim mən sadə vuruqları ayırmağa. Ona görə ortaq çıxartdım. Deməli, 168-i 42 bölsəm neçə yerə bölünür? 4 olur. 168-i 44 hissə. Bəs 210-u 42-yə bölsəz? 7. Dəqiq. Yox, 42. 210-u 42-yə bölürsünüz. 5-ə mən 5-ə. 5. 4 hissəyə ayırmaq üçün bir şey neçə dəfə kəsməliyəm? 3 dəfə. 3 kəsim. Bəs 5 hissəyə ayırmaq üçün? 4 kəsim. 4 kəsim. İndi deyir 1 kəsim 5 manatdır. 3 burada, 4 burada. Neçə kəsim gedib? 7. 7-ni də 5-ə kəsim. vuranda 35. 5. Gördünüz nə maraqlı məsələdir. Bəli. 19. Bunu da sınaqda salmışdım sizə. Qızların sayının oğlanların sayına nisbəti 1/2-dir. Onda qızlara K desəm, oğlanlar nə olur? 2K. Düzdür? Bəli. Sinifə 3 dənə qız gəlir, oğlanlarda olduğu kimi qalır. Bir nisbət 5/8 olar. Çarpaz vururuq. 2K bərabərdir 24. Day K-nı tapmıram. Niyə? Çünki oğlanları istəyir, o da elə 2K-dır. Cavab olacaq 24. Başa düşdü? Bəli. Mən bir dənə də başa salacağım. Bax, deyir qızların sayının oğlanların sayına nisbəti 1/2-dir. Qız böl oğlan 1/2. Qız onda K-dır, oğlan 2K. Deyir 3 dənə qız gəlib, yazdım K üstə gəlir, 3 oğlanda qalıb olduğu kimi. Çarpaz vururuq, 2K-nı istəyirdi. Yəni oğlanı olacaq 24. Bəli, başa düşdüm. 20-də nə edirsiniz? Düsturun adı nə idi? SKS ilə 120-ni Bəli. ayırırıq sadə qruplara. Olacaq 11-in kvadratı. Onda 121-i vururdum, 1 çıx 11-də 1-ə. Düzdür? Bu da 11-də 10. Oy. 11-i də 10-a vuranda cavab olacaq 110. Aydındır? Bəli. Yaxşı, 21-i nə edəsiniz? Məsələdir. Bir danışın görüm. Niyə ki? 6-ya. 6 Niyə dənə bölürsün?
80 manata satıbsa, 4-ün də 80, 4-ün də pulu 20% isə 80-in 20%-ni tapacaq. 80-in 20 20% vurur. ucuz elə 80% deməkdir. O deyəcək 64 manat. Düzdür? 80-in Niyə 20%-ni mən? tapacaq. 80-in 20 20% vurur. ucuz satmaq neçə faizə satmaq deməkdir? Ha, 80. Hı. İndi 6 dənəsini 80-ə satmışam. 6-nı vuram 80-ə. Eləyir 480 manat. Daha sonra qalanda 4 dənə idi. 4-ünü də 64 manatdan satmışam. Bu neçə eləyir? 256 manat. Sonra bunları toplayıram. 480 üstəlik 256. Bu nə qədər eləyir? 736 manat. Maya nə qədər idi? 600. 736-dan da 600 çıxırsız, deməli 136 manat gəlirim var. Bildiyim biznes. Demişəm də sizə, biznes qurmaq istəyirsinizsə faizi bilməlisiniz. 22. Başa düşmədim. Bax, 6 dənəsini 80 manata satıb. 6-nı 80-ə vursan nə qədər pulun getdi? Daha doğrusu qazandın. 480. 480. Deyir qalanını, ümumi 10 dənə malım var idi, 4'ü qalıb. Onda deyir 20% ucuz. 20% ucuz deyir, 80%'ini tapdım 80. O da oldu 64 manat. 4.64'e vurdum, 256 manat da buradan pul kazanmışam. Topladım ki 736 manat pul kazanmışam. Mayası da 600 manat idi. 600'e çıxdım, cavab oldu 136 manat. Aydın da? Bəli. Bu ətraflı mənasının sualı idi. Nətər yazırsınız? 3K, 4K eləyirik. Əçob K-nı çıxardacaq mötərizə xaricinə. Əçob olacaq 12, əbub da 1. 13K bərabərdir 78. K bərabərdir 6-ya. Deməli, M3K-dır, M4K-dır. Gətirib M-lə N-in yerinə qiymətləri qoyuruq. Buradan K-nı çıxardanda əçob 3, 4. Buradan K-nı çıxardanda əbob 3, 4. 3-dən 4 necə ədədlərdir? Qarşılıqlı sadə. Əbob 1-dir, əçob isə 12-dir. K-nı 12-yə vuranda 12K, K-nı 1-ə vuranda K. 13K bərabərdir 78, K-nı alıram 6. Deməli, 1-i 3K idi, 3-ü 6-ya vuranda 18, 4-ü 6-ya vuranda 24. 18-dən də 24-ün cəmini tapıram. Neçə eləyəcək? 42. Bu əsl ətraflılıq sualdır. Çəkmə düşsə, bəlkə yenə saldım. Oxşarını. Müəllimə, biz belə sualları ətraflıya düşəndə cümlə şəklində yazmaq, yoxsa prosta belə həll yazsaq bal verərlər? Bir dənə orada yazmalısan ki, niyə əbobu 1 götürdün? Qeyd edirsən ki, 3-dən 4 qarşılıqlı sadə ədədlərdir. Bir də əşobun niyə 12 olduğunu qeyd eləməlisən. O da ki, yenə qarşılıqlı sadə olduğu üçün deyirsən hasilidir. Başa düşdün? Bəli, müəllim. In progress. Özüm uşaqlar.